Ötən günlərdə müğənni Manaf Ağayevin oğlu Müşfiq Ağayev retro avtomobilini idarə edərkən polis əməkdaşları tərəfindən saxlanılıb və ona 5 sutkalıq həbs qətimkan tədbiri seçilib. Bu hadisə məşhurların ailəsi övladları ilə bağlı gedən müzakirələri qızışdırıb. Mövzu ilə bağlı Yeni Sabah Azad danışan xalq qarşısı Şeyx Əbdülmahmud Bəyov belə hadisələrin artmasında xalqın böyük rolu olduğunu deyib. Bu məsələdə söhbət məşhurun övladı olub-olmamasından getmir. Söhbət düzgün qurulan əxlaqdan, tərbiyədən, soydan, kökdən gedir. Bəzən haqqı deyirsən səni qınayırlar. Obyektiv bir söz deyəndə də ona bir qulp qoyurlar. Amma məni qanıma qaltan istilər də deyəcəm. Bu tür hadisələrin baş verməsinin günahı xalqdadır. Hər kəsin bir əxlaq yükü daşıma ölçüsü var. Bu gün millət kiməsə nə verdiyini, kimə nə münasibət bəslədiyini bilmir. Çünki millətin qibləsi dəyişib. Çaşan ördək kimi arxası üstə batırıb. Ona görə mənasız toylar, əxlaqımıza zidd olan hərəkətlər baş alıb gedir. Milli mənəviyyatımızı püskünə qoyan toylarda iştirak edən manuslar, manuskalar səhərdən axşama kimi televiziyalardadırlar. Hansı ki, onların nə musiqiyə, nə də oxumağa bir adiyyatı var. Oxumaq üçün səs vacibdir. Amma bu gün əlinə hər mikrofon alan oxuyur. Özü də ağızlarına gələni oxuyurlar. Başa düşmürəm, bu ölkənin bir qayda qanunu yoxdur bunları təmizləsin. Niyə Azərbaycanda əxlaq polisi, mənəviyyat polisi yoxdur? Televiziyalarda bizi rüsvay edən verilişləri görmürlər mi? Telekanallarda aparıcılar dövlət işini görür. Elə bil, bu ölkənin icra strukturu polisi yoxdur. Problemləri efirdə hansısa tıq-tıq xanımlar, tıq-tıq gedələr həll edirlər. Xalq da bu proqramlara baxır, sonra deyir, o televiziyada oxuyan vardı, onu çağır toya. Sənətçi qeyd edib ki, rüşvət for məmur övladı ilə mədəniyyəti təmsil edən şəxsin övladı arasında fərq olmalıdır. Bir məclisdə ki, içki var, bəylə gəlin ortada, burcuda tans oynayır. Burada hansı mədəniyyətdən, hansı əxlaqdan danışırıq? Bu gün Azərbaycan xalqı evini, eşiyini satır, boğazından kəsir, uşağına toy edir və son pulunu həmin manusların məclisdə dəvət etməyə verir. Manaf Ağayev yekə kişidir, 60 yaşı var. Əgər o öz uşağının öhdəsindən gələ bilmirsə, uşağını idarə edə bilmirsə, onda sənət adamının övladı ilə rüşvətxor məmur övladının arasında nə fərq var? Musiqimizi, mədəniyyətimizi təmsil edən, toylara böyük pullar müqabilində gedən, məclisdə sayılıb seçilən Manaf Ağayevlə rüşvətxor məmur övladı eyni əxlaqın daşıyıcısıdırsa, onda bir daha yazıqlar olsun bizə, sabah nə olacaq? Mən həm oxumaqda, həm məclis aparmaqda, həm oynamaqda yüzlərlə Manaf Ağayevin, yüzlərlə manısın qabağına qoz qoyaram. Amma bunu özümə çıxışdırmıram. Çünki mən ciddi sənətlə, mədəniyyətlə məşğulam. Bu məsələni hara fırlasan, sonu gəlib xalqın üstünə çıxır. Xalq dostu ilə düşmənini tanımır. Xalq özünü tanımır. Çaşıb qibləsini itirib.